Post Xəbərin ilk buraxılışı efirdədir. Həftənin ən çox müzakirə olunan hadisələri mediada necə işıqlandırıldı? Sosial şəbəkələrdə nələr yazdılar? Əgər mənim kimi sizə də maraqlıdırsa, vaxt itirmədən Topiç xəbərimizlə tanış olun. Soçidə üç tərəfli görüş. Azərbaycanlı hakim ilk dəfə Çempionlar Liqasında. Qarabağ-Freyburg oyunu. Oktyabrın 31-də Soçidə Azərbaycan Prezidenti İlham Əliyev, Ermənistanın Başnaziri Nikol Paşinyan və Rusiya Prezidenti Vladimir Putin arasında üç tərəfli görüş keçirildi. Reportaz TASA istinadən xəbər verib ki, görüş 2 saatdan çox davam edib. Putin bildirib ki, üç tərəfli görüşün əsas məqsədi 2020 və 2021-ci illərdə əks edilmiş bütün razılaşmaların həyata keçirilməsini təmin etməkdir. Prezident İlham Əliyev isə Qarabağ münaqişəsi tarixdə qalıb. O, 2 il bundan əvvəl həll edilib. Buna görə də bu baxımdan burada praktiki olaraq müzakirə edilməli nəsə yoxdur, deyərək bir daha Ermənistanı sülh danışıqlarına dəvət edib. Bundan əlavə reportaz Vladimir Putinin İlham Əliyev və Paşinyanla təkbətək iki tərəfli görüşlərinin də keçirildiyini qeyd edib. Soçi görüşü maraqlı anlarla yadda qaldı. Belə ki, Baku WS-in Instagram səhifəsində Paşinyanın çıxışını vərəqdən oxuması ilə bağlı edilən paylaşım diqqət çəkib. Eləcə də Nikol Paşinyanın Putinin çətirinin altına sığınması görüntüləri İlham Əliyevin görüntüləri ilə kollaj edilib. Bu paylaşım da izləyicilər tərəfindən maraqla qarşılanıb və müzakirələrə səbəb olub. Dövlət başçımız qətiyyətlə bildirdi ki, Qarabağ münaqişəsi artıq bitib və tarixə qovuşub. Tərəflərin kimliyindən asılı olmayaraq Azərbaycanın mövqeyi dəyişməz olaraq qalır. Ərazi bütövlüyü, suverenlik, sərhədlərin toxunulmazlığı və BMT nizamnaməsinə uyğun olaraq münasibətlərin qurulması və sərhədlərin müəyyənləşdirilməsi, iqtisadi nəqliyyat əlaqələrinin bərpa olunması əsas prioritetdir. Bu xəbər nəinki həftənin əsas xəbəridir, hətta Azərbaycan adına tarixi andır. Belə ki, FIFA referisi Əliyar Ağayevin Danimarkada Kopenhagen və Almanyanın Borussia Dortmund komandaları arasında keçiriləcək 6-cı tur maçını idarə edib. Qeyd edək ki, ona bu maçda kömək edən Zeynal Zeynalov və Akif Əmrəli də Çempionlar Liqasında yan xətt hakimləri kimi tarixə düşüblər. İzləyicilərin maraqla qarşıladığı nüans isə hakimin tanınmış müğənni, cin ləqəbli Ceyhun Zeynalovun qardaşı olmasıdır. Bu haqda Qafqaz Info məlumat yayıb. Cin sayta müsahibəsində bu fikirləri səsləndirib. Həmişə qardaşımdan mənim haqqımda soruşurdular, müsahibə alırdılar. İndi isə məndən qardaşım haqqında soruşurlar. Bu çox qürur verici hissdir. Düzünü deyim, futboldan çox-çox uzaq adamam. Dünən ilk dəfə qardaşıma görə futbol maçına baxdım. Həmçinin Baku TV də cinlə bağlı paylaşım edib. O, qardaşının idarə etdiyi maçı izləyərək video çəkib və Instagramda paylaşıb. Noyabrın 3-də ölkə üçün çox vacib maçlardan biri Qarabağ-Freyburg qarşılaşması baş tutub. Azərkeş ordusuna sahib olan Qarabağın bu oyunu üçün bütün biletlər satılıb və oyunda gərgin anlar yaşanıb. Qarabağ dəfələrlə qol vəziyyəti yaratsa da, hesab bir-bir hesabı ilə bağlanıb. Oyun çox gərgin keçib. Marko Vesoviçin 54-cü dəqiqədə sayılmayan qolu, 61-ci dəqiqədə Kevin Medinanın oyundan uzaqlaşdırılması və komandamızın azlıqda oynaması, Qarabağın əlavə olunan vaxtın ilk dəqiqəsində hesaba bərabərləşdirməsi, Kadinin son saniyədə qaçırdığı qol və s. CBC Sport canlı yayında oyun bitdikdən sonra Qurban Qurbanovun fikirlərini alıb. Belə çox deyiləcək bir söz yoxdur. Futbolçularıma təşəkkür edirəm. Və həqiqətən elə oyundan əvvəl də söhbətimiz olmuşdu ki, ümumən bu il Avrokuboklarda çox yaxşı bir sezon keçirdik. Yəni 14 oyunun məncə 14-ündə də futbolçularım çox gözəl, çox yaxşı performans göstərdilər və bugün istəyirdim ki, ən yaxşı oyunumuz olsun və onlardan bunu həm tələb etdim, həm də öz xahişimi olaraq çatdırdım və futbolçularım sağ olsun ki, həqiqətən yəni çox yaxşı bir notlarda belə qaldı. Kubokları bu illik sona vurdular və futbolçularımı təbrik edirəm. Bir də ki, əlbəttə ki, azərkeşlərimi təşəkkür eləmək istəyirəm. Yəni, möhtəşəmdirlər. Hələ də buradadırlar. Hər bir təşəkkür edirəm. Oyundan sonra Qurban Qurbanov komanda özvlərinə yaxınlaşıb. Qafqaz Info məlumat yayıb ki, oyundan sonra Ramil Şeydayevlə azərkeşlər arasında qalmaqal yaşanıb. Belə ki, maçdan sonra oyunçular azərkeşlərə təşəkkür bildirərkən, fanatlardan bir neçəsi Şeydayev və Ovusuya etiraz edib. Nəticədə Şeydayev tərəfdaşlarının etirazlarını əsəbləşib. Onu həmin ərazidən komanda yoldaşları Marko Vesoviç və Musa Qurbanlı uzaqlaşdırıb. Əslində qalsa, Qarabağ-Freyburg oyununa baxanda düz məksəriyyət deyir ki, mütləq bizim komandamız növbəti mərhələyə çıxmalıdır. Amma yəni reallıqdan da aşağı Qarabağ
əsl oyununu göstərdi və əsl Azərbaycan futbolunu, Qarabağ futbolunu göstərdi və bununla da bundan sonra biz əgər növbəti nəticələri əldə etmək istəyiriksə Konferans Ligasında oynamalıyıq və artıq bundan sonra növbəti mərhələrdə əgər Avropa Ligasında oynasaydıq, bu bizim üçün daha çətin olardı, azarkeş olaraq çətin olardı. Reallıqda məhz Konferans Ligasında həm Qarabağ özünün futbolunu göstərə bilər, həm qələbələr qazana bilər, bu bizə lazımdır. Digər tərəfdən ona lazım olan reyting xallarını artıra bilər, bu da kluba və təbii ki Azərbaycana lazımdır. Bir sözlə, məhz Qarabağın sonuncu oyunda heç-heç etməsi heç də komandanın zəifliyindən xəbər verməyə isə qalsa komandanın düzgün strategiyasından xəbər verir və komanda bundan sonra nə edəcəyini tam dəqiqliyinə ölçüb, biçib, qətiyyən heç bir emosiyalara fikir vermədən yalnız pragmatik üslubla düşünür və düzgün deyilir. Məhz Qurban Qurbanov burada çox gözəl addım adı. Əliyar Ağayev, məhz bizim hakimimizin artıq neçə ildir ki, beynəlxalq dərəcəli oyunları idarə edir və məhz Çempionlar Liqasında oyun idarə eləməsi və bu oyunun bir-bir hesabı ilə başa çatmasına baxmayaraq 4 sarı vərəqə göstərməsən də onu göstərir ki, Əliyar əslində qalsa çox güclü hakimdir və söhbət tək ki, Əliyardan getmir. Yaddan çıxarmayaq Zeynal Zeynalov, Akif Əmrəli, Kamal Umudlu 4 Azərbaycanlı hakimimiz konkret olaraq Çempionlar Liqasına çıxdı və klublardan fərqli olaraq Çempionlar Liqasında etiraf eləyək ki, məhz Əliyarın komandası çox yaxşı sözün əsl mənasında oyun göstərdi. İndi isə post xəbərin şərhçi rubrikasında sizin şərhləriniz. Əliyar Ağayevin Çempionlar Liqasının qrup mərhələsinin oyununu idarə etməsi ilə bağlı Səlimov 213 adlı istifadəçi yeganə oyun idi ki, hakimə görə baxdıq deyə şərh yazıb. Xaliq Mahmudov yaxında dünyanı idarə edəcəyik deyə fikir bildirib. Çingiz Əlizadə, mən çox şadam ki, Tofiq Bəhramov məktəbinin davamçısı Əliyar Ağayev Azərbaycanı dünyada tanıdacaq deyə öz sevincini vurğulayıb. Eldar Ələskərov UEFA hələ gecikib, Əliyar Ağayev Çempionlar Ligi səviyyəsinə çoxdan çatmış hakimdir, deyib. FAM 023 adlı istifadəçi isə, mən deyirəm axı, adi Azərbaycanlı hakimin ora getməsi mümkün deyil. Ya cinin qardaşı olmalısan, ya da şeytanın, deyə şərh yazıb. Qarabağ-Freyburq oyunu barədə Aydan Əliyev adlı istifadəçi, qələbəyə o qədər layiq idiniz ki, halal olsun sizə, qürur duyuram çox, deyə öz hisslərini bölüşüb. Orxan Şahbozov, qorxmadan oynamaq, yaxşı ki varsınız, deyə şərh yazıb. Məmmədli 99S adlı istifadəçi, bizə qarşı olunan haqsızlıqlar və yaranan şanslardan şanssızlıq nəticəsində uduzduq. Uduzmaq yox da, mən özlüyümdə 2-1 hesabı ilə Qarabağın xeyrinə qələbə görürəm. Sadəcə ədalətsizlik yazaraq heyfslənib. Təranə Atakişiyeva, bir oyunda futbol adına bütün bəxtsizliklər bizimlə idi. Sayılmayan gol, qırmızı vərəqə, qapımızda penalti. Əfsanə oyun idi. Bəlkə də futbol tanrısı bizi Konferans Liginin finalında görmək üçün belə etdi, deyə fikir bildirib. Həftə ərzində xəbər postunda sizinlə mən idim. Növbəti həftə görüşənədək.